Hesap ederim ki bu beyanatın imzalanmasında noyabrın 9'unda devlet bayrağı gününde bizim növbəti şanlı hərbi qələbəmiz olub bunun səbəbi. Çünki noyabrın 9-unda 72 yaşayış məntəqəsini Azərbaycan ordusu işğalçılardan azad edib. Salam Azərbaycan, salam xalqdəvə izləyiciləri. Axşam təxminən saat 2-3 radələri olardı. Bəyanatına qulaq açdım. İnan ki, dik durdum. Sonra elə bayra boylandım oradan baxmağa ki, bütün şəhər ayaq üstündədir. Yəni, sevindirici odur ki, qələbə bizimdir. Qələbə sorağını eşitəndən sonra bilmədim hara gedim, kimi çağırım. O sevində qoşulum mən də xalqımızın sevincinə. Cənab General Yaşar müəllim Aydəmirovu dəvət elədim bura, onu ilə görüşdüm. Və hərbi ekspert Emin Həsənli. Emin müəllim, xoş gəlmişsiniz. Cənab Ali Başkomandanın sonsuz bəyanəti inan ki, nəinki bütün dünyanı sevkələdi ki, bəli, Azərbaycan xalqı var, birlikdə, cənab prezident demişkən, hamısı bir yumruq kimi birləşib, sözünü də deyə bilir. Bəli, bu günlə demək, söz tapa bilmirəm, ona görə ki, da bunu dünya görür, söz məlumdur ki, qalibiyyət bizik, qalib gəlmişik, bir sabah inşallah orada yeni evlər inşa olunacaq, Qarabağlılar öz ana, vətən, ata, yurduna qayıdacaqlar. Bu günləri mən xahiş edirdim ki, Yaşar müəllim Aydəmirov, öz sevincin, necə ki, bax biz ilə Xalq televiziyasından sevincin bölüşür, mən ondan xahiş edirdim, qısa təqdimat verərdi, sonra Emin müəllimlə həm söhbət olardı. Azərbaycan xalqını, Azərbaycan ordusunu təbrik edirəm. Bu Emin müəllim danışsın, çünki bizim müddəli gedəcəyimiz təbii informasiya vasitələri qoyar. Cənab prezident başda olmağa bir sıra aldılar ərzi şəxsi. Şəhid ailələr, hərbi və veteranlar, döyüşçülər, ehtiyat olan zabitlər, bütün xalqımız, dünya Azərbaycanlarını təbrik edir. Şəhidlərimizin və ulu öndərinin milli lideri Heydər Əliyevin ruhu qarşısında baş əyirəm, onların ruhu şad olur. Biz bu günü gördük, qəhrəman Azərbaycan ordusu zəfər çaldı. Ali Başkomandan rəhbərliyi altında Azərbaycan xalqı qələbə əldə etdi. Öz ordumuzun gücünə, öz dövlətimizin gücünə biz bunu etdik. Bugün xalq olaraq bu günü yaşamaq nə qədər şərəfdir, nə qədər xoşdur. Bizim gələcək nəsil xoşbəxt Azərbaycanın vətəndaşları olacaq. Onlar xoşbəxt Azərbaycanda yaşayacaq. Onlar ata və babaları ilə fəxr edəcək. Necə ki, biz keçmiş tariximiza baxıb fəxr edirik. Cənab General həmişə şahs marifəti haqqında, Nadirşah haqqında, Fakir Sərkərdələrimiz haqqında, danışır, Cavanşir haqqında, fikirlərini deyirdi və bu indən belə bugün haqqında da deyiləcək bu fikirlər. Bizim buzur generallarımız var, bizim qəhrəman əskərlərimiz var, bizim zabit korpusumuz var və biz bu günü gördük. Xoşbəxt, dünyayla xoşbəxt xalqı, dünyayla xoşbəxt insanları. Bugün dünyanın ən xoşbəxt xalqımızın xalqı. Ən xoşbəxt ordusu bizim ordumuz. Zəfər çağır. Son illər bu günlə zəfər heç bir yerdə olmayıb və Azərbaycan bu zəfəri əldə etdi. Azərbaycan ordusu nə qədər peşəkar oldu, nə qədər əzimkar oldu. Azərbaycan xalqı nə qədər vətənpərvər oldu, onu bütün dünyaya göstərdi. Bu böyük bir zəfərdir. Bu tarixidir, qələbədir. Bu qələbə münasibəti ilə bir daha xalqımızı təbrik edirəm. Bu qələbədə bütün xalqımızın əməyi var, bütün xalqımızın zəhməti. Bütün xalqımız bir yumruq kimi birləşdi. Dünya Azərbaycanlar Azərbaycanın yanında oldu. Siz heç də təsadüfi deyil, burada Azərbaycanın bayrağının yanında Türkiyə və Pakistanın bayrağı var. Sizin yaxanınızda qardaş Türkiyə və Azərbaycanın bayrağı var. Dünya siyasətində müttəfiq var, tərəfdaş var, strateji tərəfdaş var. Amma Azərbaycanla Türkiyə yeni bir dünya siyasətində bir ad gətdi, qardaşlıq. Beynəlxalq hüquqda belə bir şey yoxdur deyirlər, amma bunu artıq biz yaratdıq, biz qardaş dövlətlər. Ulu öndərin milli lideri bizi bir millət, iki dövlət adlandırırdı və
Şükürler olsun ki bayrak günü biz mühteşem qeyd etdik. 1918 ildə də Nur Paşanın rəhbərliyi ilə bərabər biz Qafqaz İslam Ordusu Bakını azad etmişdik. Türkiyənin İstiqlal Savaşına biz dəstək vermişdik. Pakistana zamanında Azərbaycan dəstək verir. Bugün Azərbaycana, Türkiyə və Pakistan mənəvi dəstək verir. Azərbaycan cəsdləri Çanaqqalada şəhidir. Türkiyənin vətəndaşları Azərbaycan torpaqları olduğunda Osmanlı'nın dövründə gəlib şəhid olurlar. Qanımız bir yerdə torpaqlara da axır. Bu müqəddəs torpaq. Qarabağ məsələsi mənəvi məsələdir. Bir coğrafi məkandan çıxmışdır. Şuşa bizim üçün mənəvdir məsələdir, qürur məsələsidir. Bu qürur özümüzə qayıtdır. Və Qarabağın hər qarşında Azərbaycanın hər kəndində şəhid anlaşdır. Ora daha da müqəddəsdir. Və Qarabağ buna görə həm də bizim üçün əzizdir ki, orada şəhidlərimiz var. Bu bayraq müqəddəs torpaqda dalğalanır. Himnimizdə deyildiyi kimi, səndən ötəri can verməyə cümlə hazırıq, səndən ötəri qan tökməyə cümlə qadiriz. Azərbaycan üçün Azərbaycan xalqı, qan tökdü Azərbaycan xalqı, qan verdi, can verdi, hüququndan keçən əskərlər deməkdən böyük hüquq yaşamaq. Bizim gənclərimiz yaşamaq hüququ üçün, əllərimiz sağlamlıq hüququ üçün, minlərlə can qurban oldu, hərə bir qəhrəman oldu. Və bu müharibə onu sübut etdi ki, Azərbaycan gəncini görəndir. Vətənpərvər Azərbaycan gəncidir. Savadlı peşəkar Azərbaycan gəncidir. Ve burada yaşlı nəslin nümayəndəsi kimi Ağsaqqal General Yaşar Aydəmirov oldu. Ağsaqqallarımızın, dövlətimizin, müəllimlərimizin, generallarımızın, zabitlərimizin, xalqımızın çəkdiyi əziyyətlər gəlir. Ali Başkan. Gənclik bu əziyyətin doğrultudur. Artıqlamasının bəzən insanlar güvənmirdi ki, görən bu gənclik torpaqlarımızı azad edəcək. Görən bu gənclik Qarabağ müharibəsindən sonra doğulan gənclikin Qarabağ müharibəsidir. Zaman onu göstərdi ki, bu gənclik daha çox istəyir, daha çox istəyir. Müharibə böyük test oldu. Azərbaycanın nə qədər güclü olduğunu, xalqımızın nə qədər vətənpərvər olduğunu, gənclikimizin nə qədər ağıllı, peşəkar olduğunu biz gördük. Həm sosial mediyada, həm diplomatiya savaşında, həm diaspora fəaliyyətində, lobo fəaliyyətində, ən əsas da döyüşündür. Azərbaycan gənci cəngavərdir. Azərbaycan ordusu cəngavərdir. Biz xalqımızdan hər zaman qürur duymuşuq. Xalq sübut etdi ki, elə bilə Babək yetişdi. Nadir Şah elə bilə olmuyor. Şah İsmail elə bilə olmuyor. Nizami Gəncəvi elə bilə olmuyor. Füzuli elə bilə olmuyor. Əla Aşkın Neymandan elə bilə olmuyor. Heydar Əliyev elə belə yetişmir. Bu xalq böyükdür. Və böyük olduğu üçün belə böyük şəxsiyyətlər yetişdir. Və İlham Əliyev də o şəxsiyyətlər sırasındadır. Ordumuz cəngavərdir, eşq olsun ordumuz. Təbrik edirəm. Məlum, mən də çox sağ ol deyirəm sizə. Təşəkkür edirəm, mən də sizi təbrik edirəm. Doğrudan, Azərbaycan bu dəqiqə əyəl üstündədir. Ona görə ki, bizə çalışırdılar ki, unutturmaq Qarabağı, amma elə siz demişkən, Yaşar Məlim demişkən, Nadir Şah elə qayıdır. O bilirdi neyinəcək. Mən deyirəm ki, əsl qəhrəman öndə, ön cəhbədə gedən, öndə gedən qəhrəman elə Ali Başkomandan Cənab Prezidentimiz İlham Əliyevdir. Bu doğrudan sevindirici. Qurur verir, yaşlı, cavan fərq eləmir. İnanın sözü, o qədər yaşlılar var ki, bax, mən deyirəm ki, piyada qaça-qaça şəhərin o başına gedir. Elə belə vaxtı deyərdim ki, bu 100 metr yolu getmək əzab, əziyyət olar ona. Amma doğrudan da. Yaşlı məclisimizdən siz deyən kimi, elə yanında cənab generalımız Yaşar müəllim. Yaşar müəllimin hərbiçi, əsl hərbiçi, peşəkar olduğundan biz qürur duyuruq, o da öz sevincini bizim xalqımızdan bölüşdürür.